Rusiya silahlı qüvvələrinin Ukraynada itirdiyi qüvvələrin sayı məlum olub. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna silahlı qüvvələrinin baş qərargahı Facebookda məlumat yayıb. Bildirilib ki, indiyədək 12.000-dən çox hərbçi zərərsizləşdirilib, 251 nəfər əsir götürülüb. Bundan başqa hücum edən tərəfin 49 təyyarə, 81 helikopter, 317 tank, 1070 zirehli döyüş maşını, 120 artilleriya qurğusu, 28 hava hücumundan müdafiə sistemi, 56 reaktiv yaylım atəş sistemi, 60 yanacaq sisterni, 7 PUA 3 qayıq, 482 avtomobil texnikası məhv edilib. Məlumatlar daha dəqiq olur. Hesablama hərbi əməliyyatların yüksək intensivliyi ilə çətinləşir məlumatda vurğulanıb.